Əziz Zəngəzur TV izləyiciləri, hər birinizi salamlayırıq. Böyük Məhəmməd Arazın şeirindən bir misalı sizlərə xatırladım. Vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Bəli, yeni verilişimiz vətəndaşı verilişimizlə sizlərin qarşınızdayıq. Verilişimizin ilk qonağı ehtiyatda olan polkovnik Sadiqov Telman Həmzəoğludur. Əslinə qalsa biz onların qonağıyıq. Buyurun, Telman müəllim, öz həyat yolu və yaradıcılığınız haqqında izləyicilərimizə məlumat verin. Mən öz təşəkkürümü bildirirəm Zəngəzur TV-yə. Bizə qonaq gəldiklərinə görə uğurlar arzulayıram. O gün olsun ki, çəkiliş bizim Zəngəzurun Qaraçilsə rayonunda, Qafan rayonunda, digər əlimiz satmayan rayonlarda çəkilişini aparasız. Mən 1970-ci ildə avqustun 17-si Qaraçilsə rayonunun Ərəbsə kəndindən anadır olmuşam. Birinci sinifi 1977-ci ildə Bakı şəhəri Xətai rayonu 221 nömrəli məktəbdə birinci sinifə getmişəm. 84-cü ildə bu məktəbin 7-ci sinifini bitirib və həmin ildə Cümşüd Naxçıvanski adına hərbi liseyinə daxil olmuşam. 91-ci ildə bu liseyi bitirib oxumaq üçün, hərbi təhsil almaq üçün Khmelnytski Ali Hərbi Artilleriya Komandirləri Məktəbinə daxil olmuşam. Hansı ölkədə? Ukraynada, Rusiyada? Bu, Ukrayna Respublikasıydı. Yəni, SSR dövründə Ukrayna Respublikasında Khmelnytski Ali Komandirlər Məktəbində. Və 91-ci ildə bu məktəbi bitirdim. Sovet ordusuna leytenant rütbəsində tağım komandiri vəzifəsinə təyin olundum. Təyin olunduqdan sonra mən bu ermənilərin və erməni pərəs bəzi sovet zabitlərinin Qarabağda Azərbaycan xalqlarına qarşı, xalqına qarşı o terrora törətdiklərinə görə mən dözə bilmədim və Sovet ordusundan qaçaraq Azərbaycan ordusuna xidmətə gəldim. 92-ci ildən Azərbaycan ordusunda Tabur komandirinin müavinini vəzifəsindən Birliyin artilleriyası vəzifəsinə kimi xidmət etmişəm. Birinci və ikinci Qarabağ döyüşlərində iştirak etmişəm. Telman müəllim, hərbi yolunda irəliləməyi özünüz seçdiniz, yoxsa sizə məsləhət görüldü? 1980-ci illərdə mənim rəhmətli babam, xatırlatmaq istəyirəm ki, mənim babam 41-45-ci illərdə tağım komandiri vəzifəsindən alayın tərbəvi işlər üzrə komandir müavini vəzifəsində kimi kapitan rütbəsində kimi qalxmışdır. Və onun arzusu məni zabit görməkdir. Həm də ki, mənim isimdən hərbiyə sevgim var idi. Əlavə olaraq demək istəyirəm ki, mənim adımı mənim babam qoymuşdu və hərbiyə də maraq yaradan elə mənim babam olmuşdu. Onun üçün də mən hərbini seçdim. Babanızın adı, soyadı? Əbdüləzim o Məhəmməd Əli idi. Çox belə vətənpərvər, kəndin qeydinə qalan, kasıb əl uzadan, xeyirxah bir insanıdır. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və demək istəyirəm ki, birinci Qarabağ müharibəsində SSR ordusuna qaçandan sonra birinci Qarabağ müharibəsində Kəlbəcər, Goranboy, Ağdam, Ağdərə istiqamətlərində xidmət aparmışam, döyüşmüşəm. Döyüşdə 6 erməni tankı, 2 piyada döyüş maşını şəxsən özüm məhv eləmişəm, yaralanmışam. Yəqin ki, Ali Başkomandanımız sizin zəhmətinizi dəyərləndirib. Bəli,
Cənab Ali Başkomandan tərəfdən də və Müdafiə Naziri tərəfdən də mənə müxtəlif orden və medallarla təltif olunub. Hansı medallarla təltif olundunuz? Cənab Ali Başkomandan tərəfindən hərbi xidmətlərə görə və igidliyə görə medallarla təltif olunmuşum. Neçənci ildə? Biri 2005-ci ildə, biri də 2008-də. Ən maraqlısı 2008-də igidliyə görə medallarla təltif olunduğunda onu nəyə görə verir mənə? Tovuz rayonunun Çoxanəbi kəndində köçmək üzrə idi. Düşmənin bir zenit silahı deyilən zenit topu var idi, avtomatik zenit topu. Zenit qurğusu, ondan düşmən bizim manevr edirdi, maskalanmışdı yaxşı. Çoxanəbi kəndini atışa tuturdu və Çoxanəbi kəndi demək olar ki, köçmək üzrə idi. Və mən onun yerini müəyyən etdim, tapdım və deşəkə silahı deyilən bir silah var. Onunla tabur komandiri Mavini ilə həmin o zenit qurğusunu məhv elədik. Ondan sonra bu əməllərimə görə mənə İgidliyə görə medal təltif elədilər. Bundan başqa da 14 medalla Müdafiə Naziri tərəfindən təltif olunmuşam. Tilman müəllim, biz bilirik ki, bütün yaşadığı anlar hərbçilərimizin yaddaşında anbağın qalır. Bəs sizin üçün yaddaşınızda ayrıca bir yeri tutan özəl məqam var? Əlbəttə, onun bir maraqlı əhvalatları olur, yadda qalan əhvalatları olur. Mən sizə deyim ki, birincisi ən əsası, mən deyim, 96-97 yadıma çıxıb tarix. Ümumili liderimiz Heydər Əliyev cənabları gəlmişdi Goranboya. Goranboya gəldi bizim hərbi hissədə, hərbi hissənin qarşısında çıxış elədi. Və çıxış eləyəndən sonra axırda bir söz dedi. O söz hələ də indiyə kimi mənim qulağımdadır. Heyif ki, o sözü mən hər hansı bir tədbirlərdə, hər hansı bir, necə deyərlər, çıxış edən, dövlət məmurlarının çıxış edən bir yerlərdə görmürəm ki, o söz orada yazılsın. O, orada belə bir söz işlətdi ümumili liderimiz. Dedi ki, siz heç vaxt fikirləşməyin ki, vətən sizə nə eləyib. Siz birinci fikirləşin, siz vətən üçün nə eləmişsiniz. İnanırsınız, mən indiyə kimi o sözü mənim qulağımdadır. Mən həmişə birinci növbədə vətəni fikirləşmişəm. Allaha qurban olum, vətən mənə evdə verdi, təqaüdə çıxartdı, təmin elədi hər şeylə. Yəni, vətəni birinci xidmət eləyəndən sonra, vətən də sənə ondan sonra xidmət eləyəcək. Mən onu bilirəm. Bu, birinci ən yadda qalan momentlərdən biridir. İkinci isə, deməli, 93-cü ilin, bilirsiniz ki, aprel ayının biri Kəlbəcər rayonu düşmən tərəfindən işğal olundu. Biz də ehtiyat qüvvə olaraq getdik, mart ayındaydı. Mart ayına getdik Ömər dağına hücum eləməyə. Hücum elədik, aldıq. Ömər dağı güzcü deyilən bir yer var idi. Biz oranı aldıq. İnanırsınız, düşmən bütün güclərini qoydu ki, təkrarən həmin bu güzcü olan yeri, Ömər dağını geri qaytarsın. Lakin bizim bölmələr imkan vermədi ki, düşmən qüvvələri gəlsin, Ömər dağı ilə güzcünü götürsünlər. Və orada düz elə bizim qarşımızda qıtı bir 100 metr, 150 metr qarşıda bunların xeyli sayda canlı qüvvəsi qalmış, yəni meyitləri qalmışdı. Bir tank tuneldən çıxdı, gəldi, qalmışdı kəndindən, Ömər tərəfə gəldi, bir BMP-2 onu irəliləməsini təmin edirdi öz atışına, gəldi, atış eləyə, gəldi, meyitləri yığdı,
tankın üstünə. Mən sizə deyim ki, həmin tank hal-hazırda orada olacaq. Dərənsindən çıxatmaq olmayacaq. Hər nəsə, mən də əlimdə qrantometrlə vırda iki dəfə, yəni qumbaratanla vırdılar. Qumbaratana qarşı onda bəzi qoruyucular var idi, ondan istifadə elədi, yəni heç nə təsir eləmədi. Arteriyanda vırmaq olmurdu, təyir qurumsu da yoxdu, amma gəlirdi, aşağıdan qalxırdı. Tez bir zamanda elə gəldi ki, tank geri qayıdanda mən imkan yaratdım, o tankı təyir qurumsu ilə vırdım. Təyir qurumsu ilə vırdım, yol əyri olduğundan içəridə hiss olunurdu ki, tank yanmadı, hiss olundu ki, tankın mexanik sürücüsü kontuz almışdı və tank bir balaca sağa, sola meyilli eləyərək meyit üstündə olaraq, içində 4 nəfər, 3 nəfər ekipaj olaraq yomalandı, dərəyə düşdü. İndi mən də istəyirəm ki, Allah qoysa gedəcədə, Kəlbəcərə gedəndə birinci növbədə Güzgüdən Qamışlıya gedəndə sağ tərəfdə dərə var. Gedib o dərədə həmin o tankı görüm əməyimin nəticəsi necə olub orada və onu da mən bilirəm ki, görəcəm. 94-cü ilin yanvar ayındaydı, mən Arteriyan Qaraca rəisi idim, baş leytinant idim, baş leytinant idim və hücum elədik, Yezni Qümer Yüksəliyini aldıq, 157-nin Görənboy taburunun köməyi ilə 157-dən aldıq və ora bərkidik. Bərkidəndən sonra biz getdik gecələmək üçün düşmənin orada yerin altında blindaj qazmışdı, sığınacaq. Sığınacaq da ibarət idi, səpilmişdi belə yatmaq üçün yerlər idi, dörd bucaq. Bir dənə çıxış idi yerin altında və o belə yatmaq üçün yerin üstünə ot tökmüşlər, quru ot, pres otlar və əskərlər, zabitlər bir-birinə qarışıb döyüşdən sonra yorğunudurlar, hamısı uzanmışdı belə, mən də baş tərəfdə uzanmışam baş tərəfdə, tulupu da sərmişəm altıma, tulupda qış vaxtı bunu donmamaq üçün içi mexdəridən, hərbidə görmüşsünüz də o karavula çıxıb eləyəndə tulup deyirlər. Ondan çərmişəm altıma, inanırsınız, inanmayın. Mən deməli, yatmışdım. Bir də mən eşitdim ki, kimsə mənə deyir ki, Telman, dur, qaç. Yuxudayam. Mən o yatdığım yerdən çıxışa gələnə kimi bir də gördüm ki, sağ tərəfdən nəyəsə uçdu. Baxdım ki, Blindajın üst tərəfi çöküb, tank girib, sağ tərəfi girib mənim o tulupun üstünə və tulupu öz trakın altına salaraq bükür. Mən ondan gəldim, hələ tulupu da çıxarmaq istəyirəm. Bu necə olub? 157-nin Görənboy taburunun tankı gəlib Yezunqumər Yüksənə bizə köməkli eləyəndə qalıb orada. Gecə vaxtı qar yağıb. Qar yağıb və bütün hər yan ağappaq olub. Bu tank geri qayıdanda biz blindajdayıq. Blindajın üstə şiferdir. Yerlə bərabərdir. O qar da qoymur ki, yəni bilinsin, burada şifer ardadır. Burada adam yatır. Görmür əxərlə ağappaqdır. Tankın sağ tərəfi düşüb mən yatan yerə. İnanırsınız, mən yuxuda gördüm ki, yuxuda deyəndə bilmirəm də kim idi mənə deyən ki, dur qaç. Bunu hətta orada Azad var, Adil var, Adil indi buradadır, Sumqayıtdadır. O mənə deyir ki, bəs komandir, sən biz oturmuşduq girişdə, sən nə tərə oradan gəldin, çıxdın, bizim yanımda çatdın, mən bilmirəm. Amma biz Uspiyev edib çıxmamışıq, sən oraya çıxmışdın çölə. Bu nədən irəl gəlir, mən onu bilmədim. Başıma belə işlər gəlib. Çox gəlib, amma bu ən əsasında sizə danışdım. Əlavə olaraq mən sizə bir əhvalatı danışmaq istəyirəm. 87-ci ildə mən
hərbi məktəbə, Ximeniski Ali Komandirlər Məktəbinə daxil olunduqdan sonra 6 aydan sonra imtihanı verdim və məni bıraxdılar məzuniyyətə. Nəsə, gəldim məzuniyyətə, 15 günlük məzuniyyətə, elə evə gələndə indi atam da, anam da fəhli adamlarıdır. Allah ölənləri bizə rəhmət eləsin. Atam dedi ki, atam anam dedi ki, 3 gün qalana sonra, bala, gəl səni yola salaq, get kəndimizə qoyub baban da, nənən də səni görsün, onlar da səni formada görmək istəyirlər. Mən də dedim, yaxşı, 18 yaşım vardı, 88-ci ilin yanvar ayında. Mənə avtobusa mindirdilər, o vaxtı da Sisyana qış vaxtı paz avtobus gedirdi. 12 saatlik yoldu yadıma düşür. Yayda çox vaxt getmişdim. Yayda gedəndə də adamlar həmişə çox olurdu. Amma qışda baxdım ki, bir 7-8 nəfər adam var. Mən də arxada özüm tək oturmuşam. Bu yaşlı adamlar bilirlər bu paz avtobusları içində abu havanı, onun o formasını. Mən də arxada oturmuşam yuxarıda. Birdən gördüm ki, Bakının, Azərbaycanın çıxa-çıxda Laçın tərəfdə idi. Laçın yox, Laçına az qalmışdı. Bir də gördüm ki, bir dənə erməni yaxınlaşdı mənə. Yaxınlaşdı mənə və erməncə nəsə dedi. Deyəndə, mən dedim ki, rus dilinə cavab verdim. Dedim, bağışlayın, mən erməni dilini bilmirəm. Və bu da elə heç demədə getdi, oturdu. Qabaqda. Mən də 18 yaşım vardı, mən siyasətlə anlayışım yoxdur, mənim necə deyərlər, bu siyasəti hələ başa düşmürdüm. Mən ancaq bu hərbidən, hərbinin o incəlilərini mənimsəyirdim. Mən necə, gəldim, amma hiss edirəm ki, qabaqda oturan o 6-7 nəfər ermənilər hərdən bir çönüb mənə baxırlar. Gəldim, elə İndiki Qaraçəsə rayonunda düşəndə, Siyanda mənim yanıma taksi şoför gəldi. Ki, neçə yaparsam, mənə də taksi edirəm, mən dedim ki, neçə yapadır, 20 manat. Dedim, yox, 20 manat çoxdur. Dedi, 15 manat, 10 manata razılaşdıq. Elə maşına oturanda gördüm, mən oturmuşam qabaqda, 2 nəfər oturdu arxada. Dedim, bunlar kimdirlər? Deyir, Ərəfsiyə yol çox qarlıdır, orada bəzi yeri itələmək lazımdır. Mən yenə də başa düşməyə dönüm, problem yoxdur. Amma 10 manata yayda aparırdılar. Qışda da 10 manat, mən bir təcrüblü qarlıdır, mən lap yaxşı. Əlimə fürsət düşüb, bir az pul az qaçlayarım. Gəldim, Sisyanı çıxanda təzə kənd vardı, ermənidə, erməni kəndi, təzə kənd, gölün yanında. Bir də gördüm ki, uşaq vaxtı kətdən 8 ayda çıxmışdım. Baxdım ki, bizim qonşu vardı kətdə, Bayram dayı. Gördüm ki, o da süd maşını sürürdü. Ya süd maşını, ya yanacaq maşını, yadımdan çıxıb. Gördüm onu, dedim, bir dənə saxlayayım burada. Saxladılar, elə düşdü maşından Bayram dayı, mən də sevinirəm. Mən 8 aydı kəndçimiz isim görməmiş, həm də formadayam, biraz istəyirəm, necə deyərlər, görsün ki, qohumu, kəndçisi forma giyinib, belə təcrüblənsin də. Siz qürurdu ya. Bəli, bəli, mən də belə istəyirəm. Düşdüm hoşuna, nə var, nə yox, neyinirsən, harada oxuyursan, nə iş görürsən, eşitmişəm, sən qəbul olmuşsan, təbii ki, sən ama burada nə qayırsan? Mən dedim ki, elə gəlmişəm, bəs kəndimizə. Dedi, səni kim bıraq bura? Dedim, babamam dedi, get babanı gör, gəl. Hər nəsə, dedi, otur maşına. Dedim, maşını tapmışam, mən rahatdır, 24-dən gedirəm. Dedi, sən deyirəm, otur maşına. Dedim, veşim var. Getdi ermənilərə nə danışdı, nə danışmadı. Mən sizə deyim ki, diskusiya yolunda. Çıxartdı onlara 5 manat verdi. Mənim veşlərimi götürdü, qoydu öz maşınına, gətdi məni kəndə, mənə dedi ki, babala, bu bilirsən ki, Azərbaycanla ermənilər arasında çaxlaşma var. Və
Bəs deyirəm, valla, mənim siyasətdən başım çıxmır. Bəs onlar bilmirlər ki, sənin başını oynatırlar. Bəs sənin xəbərin yoxdur və onlar iki nəfər dalda oturur. Deyirəm, bəs mənə dedilər ki, maşını itələmək üçün eləyiblər. Deyirəm, nə itələmək? Yollar şüşə kimidir, tərtəmiz yoldur. Sən bilmirsən onların fikri nədir? Bu elə-elə başıma bu işlər gəldi. Ondan sonra mənim hesabıma 6 nəfər kəndimizdən adam mən oradan qayıdanda mənlə bərabər Bakıya qayıtdılar. Bu başıma belə işlər gəlmişdi. Telman müəllim, burada olan şəkillər arasında ən çox sizdə keçmişə dair xatirələrə dayanan hansı şəkildir? Arbəniz xanım, bu şəkillərin hamısı mənim üçün əzizdir. Düzdür, o illərə qayıtsaydım, biraz şəkilə marağım çox olardı, biraz çox çəkdirərdim. Hərbidə irəliləşim, mənə dayaq olan mənim atam olub. Mənim atam məndən fəxri durub. Həmişə mənə, necə deyərlər, böyük qardaş olub. Allah qəbrin nuruna doldursun. İndi burada olsaydı və sizin burada çəkilsizi görsəydi, birinci növbədə gəlib çıxardı bura və həmin o kanalı hara getsəydi onu göstərərdi. Deyərdi, mənim oğlumdur, mənim oğlumu televizyona çəkiblər. Yəni, mənlə fərəh dururdu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah sizlərə can sağlığı versin. Bu şəkil mənim ən çətin, döyüşlərdə ən çətin günlərimdən biridir. 80 su anbarıdır. Orada nə 92-ci il yanvar ayıdı, nə təminat var idi, nə kömək var idi, nə qalmaq üçün bir yer var idi. İnanırsınız, 6 nəfər bir dənə maşının kabinasında belə nətər yatmaq olar. Belə 10 gün. Kəşfədə girdin, yeməyin yox, isti yemək yox. Çox pisidir vəziyyət. Ən çətin günüm buydu, bu şəkildə çəkildi. Burada isə ilk samolyotə minmə anında çəkilib, SSR-in vaxtında. Bu bir ilk tullantımdır samolyotdan. Onda çəkilib. Təlim idi? Xeyr, təlim deyil. Bizdə hər 3 aydan bir prıjok deyirlər. Yəni, samolyotdan, təyyarədən tullanmaq paraşütlə. Və o 3 aydan bir biz tullantı edirdik və bu mən Sovet ordusuna gələndə ilk mənim tullantımdır burada. Deməli, burada isə iki hərbisə var idi, 92-ci ildir. Həmin bax bu 80 su anbarında olanda 92-ci iki hərbisə, yenə deyirəm, Mütəllibovdu, Vəzirov vaxtındaydı. Hansı prezidenti 92-ci ildə? Hələ ümumili liderimiz gəlməmişdi. 92. Əbülfəz, hə, onda İrəhim Qazıyev də gəlmişdi. Deməli, iki dənə hərbi hissə komandiri. Bir bizim komandir, Maqamedov. Bir də ki, valla yanıma çıxıb digər komandir. Deyir ki, ora gedib post qoyaq xəritənin üzərində. Maqamedov deyir ki, bizim kəşfiyyatçılar gəlib məruz ediblər ki, orada düşmən durur. Deyir, yox, mənim kəşfiyyatçılarım gedib, bəs orada düşmən yoxdur. Deyirlər, yaxşı, mən səni sübut eləyəcəm. Maqamedov deyib ona, sübut eləyəcəm, bizim hərbi hissə komandiri. Götürdü, mənə çağırdı yanına Maqamedov. Dedi, qoşq, yəni ləqəmlə dedi, dedi ki, get ora, orada Şəkil, Vahid də gecək. Vahid də bizdə şəkil çəkən idi. Ged Vahidlə bərabər və orada o şəkili çəkən. Bu Vahid də gedirdi, adamı sallaq var, amma yaşlı adamıdı. Biraz kəşfiyyatda bəzi şeylər var ki, məsələn, ona yararı deyildi. Mən də dedim, ver şəkil çəkənim mənə, mən ged çəkib gələcəm. Getdiyim, həmin o erməniləri orada çəkdiyim, sübut elədim ki, həmin yerdə ermənilər var və şəkili çıxartdı Vahid, hərbi hissə komandirinə təqdim elədi, ondan sonra apardı həmin o kimlə ki, diskusiya eləmişdi ki, orada düşmən yoxdur, ona sübut elədi ki, burada hal-hazırda düşmən var və
tapşırıq yerinə yetirilmədi. Yəni düzgün qərar qəbul olundu. Bax, o şəkilə görə. Aha, başa düşdüm. İndi bu üç şəkil də daxil olmaqla digər şəkillərdə istinad edərək bütün hamısı sizdə ayrıca bir xatirəni gözünüzün önündə canlandırır. Mənim ən böyük xatirəm mənim atamdır. Allah ölənlərimizə rəhmət eləsin. Mənim kəndim Kiçik Qafqaz sıra dağlarının qərbə təyxərində Naxçıvan Respublikasının Culfa və Ordubad rayonlarında sərəddir. Hal-hazırda gördüyünüz bu işarədə mənim kəndim yerləşir. Qaraçilsə rayonunun Ərəfsə kəndi. Naxçıvanın Culfa rayonunun Ərəfsə kəndindən demək olar ki, bizim kənd arasında 3,5 kilometr məsafə var. Kəndimiz rayon mərkəzindən 20 kilometr qərbə 4 böyük və 1 balaca dərənin yerləşmə yerində təm kəsişməsində salınmışdı. Kəndimizin mərkəzi məsələ deyim ki mərkəzinin dəniz səviyyəsinə hündürlüyü 1900 metr idi. Və 400-500 metr radiusda kəndimizin 400-500 metr radiusunda 30-a yaxın bulağı və 2 turşu bulağı vardı. Yəni çox belə necə deyirlər, bərəkətli kəndidir. Yer içində belə deyilir, bərəkətli kənd. Kəndimizin mərkəzində 3 böyük çay və bir balaca çay birləşib bir yekə qarşı çay əmələ gətirmişdilər. O böyük çaylarında yeni, məsələ deyim ki, 6-8 metr təşkil edirdi. Xırda çay 3-4 metr. O qarışandan sonra qarşı çayda 20 metrə yaxın enində çay əmələ gəlirdi. Fikir verirsiniz, bu dəri çaydı, bu abizər çaydı, bu salbartı çaydı, burada xırda çay gedirdi. Üçü də birləşirdi və bir dənə qarışıq çay əmələ gəlirdi. Bu kəndimiz görüntüsüdür. Demək olar ki, kəndimizin 60% düşüb. Orta məhlənin aşağı hissəsindən yuxarı məhlə düşüb. Bu 1980-ci illərin şəkilidir. Bu bizim mərkəzdə bizim aqsaqqallar əyləşiblər. Mənim bu atamın atasıdır, babamdır, Esaq baba. Kəndimizdən tanınmış professorlar, həkimlər, iş adamları, hal-hazırda indi xidmətdə olan yüksək rütbəli və vəzifəli şəxslər var. Bunda adlarını çəkmək istəmirəm. Əlavə olaraq, mən sizə deyirəm, bizim kəndimizdən Profesor Mamed müəllim, riyaziyyatın Allahı, elə adlandırılan onu, tanınmış cərrah, Cümşüdov Cümşüd, Əli müəllim, rəhmətlik, Siraz müəllim, rəhmətlik, Şahi müəllim, rəhmətlik və digər adamlar bizim kənddən, kəndin adından vətənə xidmət ediblər. Bizim kəndin axsaqqallarıdır, mərkəzdədir. Bu 75-80-ci illərin şəkilləridir. Bu mənim kəndimdir, yenə deyirəm. Eyni qaydada bizim kənd cəmaatdır. Kəndin tam görünüşüdür. Bu hiss olunur təbiətdən ki, bu yay vaxtlarının çəkilişidir. Əlavə olaraq demək istəyirəm ki, Böyük Vətən müharibəsindən bizim kənddən 27 nəfər iştirak edib və onların çoxu kəndimizə qayıtmayıb. Allah rəhmət eləsin. Bu da hal-hazırda mənim indi şəkili, məndə bir dənə babamın şəkili var idi. Babamın şəkilidir. O da demişəm mən sizə ki, Sovet ordusunda alayın təbəri üçlərə komandir mavini olub kapitan rütbəsində. Hal-hazırda şəkil də yenə buradadır. Bizim kəndin qadınlarıdır. Əlavə olaraq demək istəyirəm ki, kəndimizdən 52 vətən müharibəsi iştirakçısı olub. Onlardan 3-ü qazidir mən daxil olmaqla və 4 şəhidimiz var.
Yurdumuzun şəhidlərindən birincisi Azad Əzizoğlu İmanov 1955-ci il Zəngəzurda, yəni mahalında bizim kətdən adın olub. 90-cı ildə könüllü olaraq zabit kimi bu yaxşı vəzifədə işləyirdi. Zabit kimi tam komandiri vəzifəsində xidmət aparıb, ondan sonra bölük komandiri bunu təyin ediblər və döyüşlərin birində düşmənin üstün qüvvələrinə qarşısını alarkən qəhrəmancasına şəhid olub. Allah rəhmət eləsin. İkincisi, mənim kənddə yaxınlıq elədiyim dostlardan biri də rəhmətli Sərbazıdır. O da 92-ci ildə Füzuli, Cəbrayıl, Zəngilan istiqamətlərində döyüşlərdə olub. Eyni qaydada olaraq vətən uğrunda şəhid olub. Allah rəhmət eləsin, Allah yaxınlarına səbir versin. Mənim xidmət eləyən dövrümdə mənim əsgərim olmuşdu bizim kətdən. Lakin bizim hərbisi də biraz nizam intizamlı idi. Ona görə də dedi, Telman, icazə versən mən çıxım gedim öz xidmət elədim yerimə. Mən burada xidmət eləyə bilmirəm. O vaxt biraz başqa cürüdür də, yəni mən gedib onu götürə bilirdim, bundan əsgər verə bilirdim ora. 92-ci ilin söhbətini eləyirəm. Və bu insan Cəray mexanik sürücü idi, tankın mexanik sürücü. Düşmən bunun tankını vurur. Tankını vurur. Gedir tankın çıxartmağa. Elə o çıxardanda ona da orada elə düşmən tərəfindən gülləyə tuş gəlir və orada şəhid olur. Allah rəhmət eləsin. Növbəti şəhidimiz Məhəmməd Nəcəfoğlu Qəniyevdir, 69-cu ildəndir. Qax rayonunun Almalı kəndindən anadan olub. Atası onun bizim kətdən 66-cı ildən köçüb Qax rayonunun Almalı kəndinə. 92-ci ildə könüllü olaraq Zəngilan, Qubadlı, Cəbrayıl istiqamətinə döyüşlərdə olub və yanvar ayının 4-də 93-cü ildə Sarbaba Yüksəkliyi uğrunda gedən döyüşlərdə şücaət göstərib və orada şəhid olub. Allah rəhmət eləsin. Qərbi Azərbaycanın igid oğullarından olan Sadiqov Telman Həmzəoğlu hal-hazırda ehtiyatda olan polkovnik Azərbaycan tarixində iz qoymuş qəhrəmanlardan biridir. Hal-hazırda Sadiqov Həmzə Telmanoğlu zabit rütbəsi alıb atasının yolunu davam etdirərək vətənin keşiyində durur. Vaxtı ilə Rusiya ordusunun zabiti olan Sadiqov Telman hətta çevikliyinə və cəsarətinə görə Koşka ləqəbini alıb. Sadiqov 1-ci Qarabağ müharibəsi başlayan zaman Rus ordusunu tərk edib, Azərbaycana gəlib, Azərbaycan ordusuna qoşulub. Sadiqov 1-ci Qarabağ müharibəsi başlayan zaman Rus ordusunu tərk edib, Azərbaycana gələrək Azərbaycan ordusuna qoşulub. Bugün hər addımımızda rahatlıq, arxeyinçilik varsa, o güvən hissi varsa, biz Azərbaycan xalqı olaraq bunu vətən uğrunda canından keçmiş şəhidlərimizə, qazilərimizə və veteranlarımıza borcluyuq.